Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Sərhəd təxribatı ilə bağlı sensasyon yenilik, Moskva susur, Ankara müdaxiləyə hazırlaşır. Global İnfoaz politolog Elçin Mirzəbəylinin müsahibəsini təqdim edir. Elçin bəy, fevralın 12-də Ermənistanın sərhəd təxribatının izahı nədir? Sərhəd bölgəsində Azərbaycan hərbçisinin yaralanması ilə nəticələnən hadisə düşünülmüş, planlaşdırılmış təxribatdır. Qənaətimə görə bunun sübuta ehtiyacı yoxdur. Görüntüləri izlədim. Bu təxribatdan öncə həm Ermənistan cəmiyyətində baş verənləri, həm erməni mediasının hazırladığı şərhləri, həm də Avropa İttifaqının Ermənistandakı missiyasının təhrikçi davranışlarını müşahidə edirəm. Təsəvvür edin, bu təxribatdan öncə erməni ekspertləri sanki düyməyə basılıbmış kimi bir ağızdan Ermənistan ordusundakı hərçmərçlikdən, intizamsızlıqdan danışırlar. Bununla paralel olaraq, Avropa İttifaqının binokl agentlərinin təhrikçi hərəkətləri daha qabarıq şəkildə özünü bürüzə verir. Məqsəd isə ondan ibarətdir ki, Ermənistanın təxribatlarını susan hərbçi və casuslardan ibarət missiyanın təmsilçiləri Azərbaycanın müdafiə xarakterli yaxud təxribatların qarşısının alınmasına yönəlmiş addımları ətrafında hay-küy yaratsınlar. Bölgədə müharibə təhlükəsi olduğu barədə saxta həyəcan siqnal çalsınlar və güya Ermənistanın müdafiəyə ehtiyacı olduğunu önə çəkərək bu ölkəni silahlandırmaq üçün bəhanə əldə etsinlər. Prosesin arxasında hansı güc dayanır? Rusiya, Avropa İttifaqı, yoxsa üçüncü bir qüvvə? İndiki halda prosesin arxasında Rusiyanın dayandığını söyləməyə heç bir əsas yoxdur. Təhrikçi davranışları sərgiləyənlər göz qabağındadır. Məlum olduğu kimi Avropa İttifaqı Avropa Sülh Fondu adlandırılan, əslində isə müharibə fondu olan təsisat çərçivəsində Ermənistana hərbi yardım göstərməyi planlaşdırır. Bu fond əslində postsovet məkanında münaqişə ocaqları yaratmaq yaxud yenidən alovlandırmaq üçün yaradılıb. Sonuncu təxribatın da izahı budur. Amma heç bir halda Ermənistanın təxribatlarını cavabsız qoymaq olmaz və məlum olduğu kimi təxribatçı tərəf cavabını artıqlaması ilə alır və alacaq da. İlana ulduzu göstərmək lazımdır. Ermənistan da bölgəni münaqişə ocağına çevirmək istəyənlər də anlamalıdırlar ki, onların təxribatları cavabsız qalmayacaq. Nə Avropa İttifaqının missiyası, nə də digər bu kimi hərbi siyasi şoular bizim üçün çəkindirici faktor kimi heç bir əhəmiyyətə malik deyil. Belə iddialar var ki, Ermənistan Avropa İttifaqı missiyasının arxasında gizlənərək öz çirkin niyyətlərini reallaşdırmağa çalışır. Bu nə dərəcədə doğrudur? Avropa İttifaqının məqsədi nədir burada? Əslində bu iddia deyil, reallıqdır. Avropa İttifaqı missiyasının təyinatı üzrə fəaliyyət göstərmədiyinin, getdikcə daha çox hərbi missiyaya çevrildiyinin sübuta ehtiyacı yoxdur. Məqsəd Ermənistanı nəzarətə götürmək, ərazidən plastarm kimi istifadə etmək, orta dəhlizdə daxil olmaqla, Avrasiyanın nəqliyyat dəhlizlərinə nəzarəti ələ alaraq, bölgədə həyata keçirilməsi planlaşdırılan yeni geosiyasi konfigurasiyalara maniyə yaratmaqdır. Məsələyə konseptual yanaşsaq, bölgədə və bütövlükdə Avrasiyada iki geosiyasi nəzəriyyənin, Avatlantika və Avrasiya nəzəriyyələrinin mübarizəsi gedir. Qeyd etdiniz ki, indiki halda prosesin arxasında Rusiyanın dayandığını söyləməyə heç bir əsas yoxdur. Lakin Ermənistan sərhədlərini Rusiya hərbçiləri qoruyur. Elə isə Rusiya proseslərin harasındadır? Rusiya hələlik mərkəzdə və aktiv müşahidəçi mövqeyindədir. Yəni Rusiya kənar qüvvə deyil, Ermənistanın içindədir. Görünür Moskva baş verənlərə hələlik sərt reaksiyanın verilməsinə ehtiyac görmür. Hesab edir ki, rəsmi İrəvanın manevr imkanları müəyyən sərhədlər daxilindədir. Amma İrəvanın mərkəzdən qaçma meyilləri manevr sərhədləri çərçivəsini aşarsa, şübhəsiz ki, adekvat reaksiyalar olacaq. Qənaətimə görə bunun üçün bir neçə saatlıq xəbərdarlıq yetərlidir. Sizcə, son gərginlik geniş miqyaslı hərbi əməliyyatlara dönüşə bilər? Geniş miqyaslı hərbi əməliyyat Ermənistanın sonunu gətirə bilər. İrəvanın belə bir təxribata əl atması özünə ölüm hökm kəsmək deməkdir. Hətta xarici təhriklər də olsa, Ermənistanın buna gedə biləcək qədər axmaq olduğunu düşünmürəm. Elçin bəy, regionda maraqlı olan qüvvələrdən bəhs etdik, bəs Türkiyə? Rəsmi Ankaranın məsələyə yanaşması necə olacaq? Türkiyənin bu məsələdə mövqeyi aydındır. Akinçinin Azərbaycanın arsenalına daxil edilməsi ilə bağlı mərasim, verilən mesajlar da bunu sübuta yetirir.
Güman edirəm, ən qısa zamanda Ankara'nın aktiv diplomatik fəaliyyətə keçəcəyinə ümid bəsləmək olar və buna ehtiyac var. Ermənistanın başnaziri Nikol Paşinyan açıqlamalarının birində demişdi ki, orduda 5-ci kolon mövcuddur. Aydındır ki, o bunu deyəndə Rusiyanı nəzərdə tutub. Nikol Paşinyan təhlükəsizlik sahəsində nə qədər qərbə yaxınlaşmaq istəsə də ordusunun zabit heyəti Sovet və Rusiya hərbi məktəb və akademiyalarının məzunlarıdır və bu heyətin bir hissəsi Rusiya hərbi kəşfiyyatına bağlıdır. Odur ki, bu zabitlər Moskvadan gələn istənilən əmri yerinə yetirə bilərlər. Ermənistanın Zəngilan təxribatı, əməliyyatla bağlı ilginç plan. Zəngilan istiqamətində törədilən təxribata cavab olaraq keçirilən qisas əməliyyatının nəticələri Ermənistan üçün ağır oldu. Bir əskərimizin yaralanmasına qarşı 4 erməni hərbçi məhv edilib, biri yaralanıb. Global Infoaz xəbər verir ki, bu sözləri siyasi ekspert Asif Nəsimanlı qeyd edib. O bildirib ki, İrəvan üçün maraqlı olan nə qədər itki verməsi yox, baş verənlərdən necə istifadə etməsidir. Təcrübəyə əsasən Bakının adekvat addımlarının ağır nəticələrinin olacağını bildikləri halda təxribata əl atmaları da hədəfin hərbi yox, siyasi olduğunu deməyə əsas verir. Bu kontekstdə Ermənistan Xarici İşlər Nazirliyinin açıqlaması diqqət çəkir. Rəsmi İrəvan Azərbaycanı danışıqları pozmaqda, sərhəddə eskalasiya yaratmaqda ittiham edir. Ermənistanın bu iddiaları bölgədə heç nəyi dəyişdirməsə də Avropa strukturlarında qisas əməliyyatını Azərbaycanın hücumu olaraq göstərməyə və bundan Bakıya qarşı təzyiq kimi istifadə etməyə cəhd edəcəklər. Məhz buna görə İrəvan məsuliyyətdən yayınmaq üçün Bakının qisas əməliyyatına səbəb olan snayper atəşinin onun iradəsindən kənar baş verdiyini deyir. Zəngilan istiqamətində törədilən təxribatın hədəfləri arasında bu da var. Və Cənubi Qafqazdakı geosiyasi mübarizə fonunda bu təxribatın sonuncu olmayacağı da görünür. Paşinyan orduya nəzarəti itirib, növbəti toqquşmalara hazır olmalıyıq. Ermənistan ordusunun fevralın 12-də Zəngilan istiqamətində təxribat törədərək Dövlət Sərhəd Xidmətinin əskəri Pərviz Xəlilzadəni yaralaması iki ölkə arasında münasibətlərin yenidən gərginləşdiyinə dair müzakirələrə rəvac verdi. Yeni Sabah Az xəbər verir ki, müzakirələr təkcə Azərbaycanın və Ermənistanın siyasi dairələri, sosial şəbəkələri ilə məhdudlaşmayıb. Başda ABŞ və Rusiya olmaqla böyük dövlətlər, nüfuzlu beynəlxalq təşkilatlar sərhəddəki insidentə reaksiya veriblər. Hazırda siyasi institutlar Ermənistanın ötən gün sərhəddə törətdiyi təxribatın pərdəarxası məqamlarını aydınlaşdırmağa çalışırlar. Qeyd edək ki, Azərbaycanda olduğu kimi Ermənistanda da mətbuat məlum təxribatın izahına geniş yer ayırıb. Başda hraparak olmaqla Ermənistanın əksər müstəqil və müxalifət kirdləri bu mövzuya geniş yer ayırıb. Maraqlıdır ki, erməni mətbuatı sərhəddəki insidentə görə rəsmi İrəvanı ittiham etməkdən çəkinmir. Erməni kirdləri iki ölkə arasında münasibətlərin gərginləşməsini Paşinyan hökumətinin daxili siyasətdə uğursuzluğa düçar olması kimi qiymətləndirirlər. Müstəqil və müxalif yönlü erməni analitiklər iddia edirlər ki, Paşinyan bir çox qurumlar, o cümlədən ordu üzərində nəzarət itirib. Sərhəddəki son qanlı toqquşmanın da bu üzdən baş verdiyi bildirilir. Xatırladaq ki, Ermənistanın hərbi generalitetinin Paşinyanla münasibətlərinin hamar olmadığına dair əvvələr də məlumatlar yayılmışdı. Nikol Paşinyanın küçə inqilabı nəticəsində hakimiyyətə dırmanması ilk növbədə özlərini 1-ci Qarabağ müharibəsindəki qələbənin memarı hesab edən yüksək rütbəli erməni hərbçiləri üçün ağır zərbə olmuşdu. Paşinyan hakimiyyətə gələndən dərhal sonra Rusiya yönümlü ittihamı ilə onudan çox erməni generalını işdən çıxarmışdı. Bunların arasında sabiq nazir, nazir müavinləri və baş qərargah rəisləri də vardı. Ermənistan ordusunda aparılan təmizləmə əməliyyatı ordu ilə hakimiyyət arasında ziddiyyətləri bir qədər də kəskinləşdirdi. 44 günlük müharibədən sonra tərəflər arasındakı ziddiyyətlər açıq müstəviyə çıxaraq düşmənçilik xarakteri aldı. Hadisələrin inkişafı Nikol Paşinyanın Ermənistan ordusu üzərindəki nəzarəti tamamilə itirdiyini, təxribat cəhdlərinin qarşısını almaqda aciz olduğunu göstərir. Erməni analitiklər bu kontekstdən çıxış edərək, sərhəddə növbəti təxribatların baş verə biləcəyini istisna etmir. Onların fikrincə, Paşinyanın istəyindən asılı olmayaraq, onun hakimiyyətini zəiflətmək istəyən qüvvələr bu əməllərini davam etdirəcəklər. Bu isə Ermənistan-Azərbaycan arasında sülh danışıqlarının heç də rəvan getməyəcəyinə işarə sayıla bilər. Sərhəddəki sonuncu insident növbəti toqquşmaların qaçılmaz olduğunu göstərir.
Amma əsas odur ki, Azərbaycan ordusu zamanından və məkanından asılı olmayaraq bütün təxribatları dəf etməyə hazırdır.